Deməli Üstad, başqa bir sual da var izləyicimizdən. Maraqlı bir sualdır. Yazır: Salam aleykum. Aleykəssalam. İmam Zaman əleyhissalama necə əsgər ola bilərəm? İmam Zaman Aleyhisselam Əcəlallah Teala Fərəcəl Şərif Allahın salam olsun əziz izləyicimizə də inşallah. Bizim bu xalis salamlarımızı Allah Teala İmam Zaman məhzərinə yetişdirsin inşallah. İmam Zamanla qabaqçı söhbətlərimizdə demişik, ancaq və ancaq insan mənəvi təharətlə, təhzib-i nəfslə, özünü haramdan qorumaqla, şəriətə əməl eləməklə, Əhl-i Beyt əleyhissalam buyurduğu kimi həm əməldə, həm əqidədə, həm də əxlaqda işləməklə insan İmam Zamana yaxınlaşa bilər. Bəli. Və elə bu ailə mövzusunda da bu məsələlər doğrudan da dediyimiz o məsələlər ki vardı, o məsuliyyət, o vəzifə, vəzifədən qaçmamaq, insanlara riayət eləməklə görürsən ki, elə bir dənə xanım öz evində mümkün deyil İmam Zamanla o mənəvi rabitəsi olsun, İmam Zaman ilə ona xas inayətləri çox olsun. Niyə? Öz şəriətinə əməl eləyir, öz vəzifələrinə əməl eləyir və çox mühüm məsələdir bunlar. Bəli. Ona görə o Fars bir dənə qəşəng şeir var ki, deyir Ab der kozivuma teşniləvan mi gərdim, yar der xaneyuma gerdi cahan mi gərdim. Bəzilər ki, İmam Zaman axtarlar, o məscid, bu məscid, orada zikr elə, burada elə. Öyle öz evində elə, halbuki öz xanımınla yaxşı keçinsə, öz elə uşaqlarına bir gözəl tərbiyə versə, öz vəzifəsini düzgün eləməsə elə, elə İmam Zaman elə bir addımlığındadır, elə yaxındır. Görür ki, deyir, sudir küzədədir, biz amma susuz gəzirik. Susuz gəzirik. Yar bizim evimizdədir, yar dərxaneyma. İmam Zaman axtarsan, öz evindədir də, yəni yaxındadır. İnsan mənəvi kamilliyə öz yaxınlarının vasitəsindən. Çünki insanın yaxınları, məsələn, qonşusu olsun, qohumu olsun, valideyni olsun, bunlara qarşı insanın vəzifəsi var. Elə onlara riayət eləsə, görürsən ki, yar dərxaneyma, gerdi cahan mikər. Yar bizim evimizdədir, İmam Zaman elə öz evimizdədir, çox yaxındadır. Dünyanın başına fırlanırıq ki, görən hardadır məsələn. Yox, elə insan öz vəzifəsini, düzgün vəzifəsini tanıya bilə və əməl eləyə, İmam Zaman çox yaxındadır. Bilirsən, bir qarpız satan, bir nə bilim, mədrəsədə ayaq yolunu yüyən insan İmam Zaman əsgəri olubdur. Bazarda hambalçılıq eləyən, inşallah gələcək söhbətlərimizdə gərək bunları deyək, bunu dəqiq. Nə üçün bir dənə qarpız satanla hər gün gəlib görüşür? Çünki öz vəzifəsinə düzgün əməl edir. Öz ailəsində, öz mədrəsədə bir dənə ayaq yolunu yuyub təmizləyən xadim, o İsfahandakı o halu qəbri də var, keşişçi, Təxtifülatda biz həmişə adam gəlib ziyarət edirəm. Halı bazarda bir hambalçı olub İmam Zamanın əsgərlərlə olub. Öz vəzifəsinə düzgün əməl edir. Haramdan gözü yum, qulağı yum, qəlbi təharət olsa, çünki vəzifəni bilmir insan, əməl eləmir deyənə ona çətin gəlir ki, İmam Zaman məsələn. Halbuki onlar bizim intizarımızdadılar.